Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Binəqədi rayonunda baş verən yanğın söndürülüb. Bu barədə mətbuatıza sakinlər məlumat verib. Binəqədi rayonunda Təygül Ticarət Mərkəzinin yaxınlığında yanğın baş verib. Bu barədə mətbuatazın qaynar xəttinə məlumat daxil olub. Bir neçə dəqiqə öncə başlayan yanğın güclənib, hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin əməkdaşları cəlb olunub. Hazırda yanğının söndürülməsi işləri davam edir.